Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz y = x kvadrati və kök altında x funksiyaları mövzusudur. 1-ci testdə B variantının həllində kök altında 20.4 dəyər hansı tam ədədlərin arasında yerləşir? Aydındır ki, 20.4-dən kökdən 25 çıxar və bundan əvvəl kök altında 16-dan tam ədəd çıxar. 16-dan kök çıxır 4. 20.4 olduğu kimi yazıram. 25-dən də kök çıxır 5 və burdan da görünür ki, 4 və 5-in arasında yerləşir B variantı. 2-ci testdə y = x kvadratı funksiyası verilir. Bizə də ordinatı 169-dur deyir. Yəni y = 169. Burada tənlikdə apa y-in yerinə 169 yazsam 169 = x-in kvadratının x = kök altında 169-a və 169-un da kökü çıxardıram mənfi müsbət 13. Yəni burada -13-də olsa kvadratı 169 eləyir, müsbət 13-də olsa. İndi bizə deyir ki, moduldə a - b-ni saxlayın. 1-nə -13, 1-nə də 13 qoyuram. Deməli a-nın yerinə 13 yazıramsa 13 - (-13)dirsə bu olur +13. Budur eləyir modulu 26, modulu 26-nın da cavabı belə müsbət 26. Bu da olur A variantı. 3-cü testdə deyir ki, qiymətini təqribən hesablayın verilmiş düstur əsasən. Köç altında 26-nı yazıram. Kökdən çıxan ədədlə kökdən çıxmayan ədədin cəmi şəklində 25 + 1 kimi. 25-i də yazsam 5-in kvadratı + 1 kimi, bu da bərabər olur. Artıq düstur təqribən bərabərdir. Artıq düstur əsasən kökdən çıxarsam olur 5 + Deməli, sürətli olur B, B-ni də 1 yazıram. Məxrəcdə də 2a, 2 vur a-mızda 5-dir. Bu da eləyir 5.1, onu da onluq kəsr ilə yazsam 5.1, 5.1 də olur D variantı. Bu da oldu 3-cü testimiz. 4-cü testdə y = kök altındakı x funksiyasının təyin oblastını. Təyin oblastı hansı cətləri çoxluğudur? 4-cü y = kök altında x funksiyasının təyin oblastında həmişə x bərabər 0 olmalıdır. x bərabər 0 o deməkdir ki, yəni x 0 da ola bilər və 0-dan böyük bütün ədədlər də ola bilər. Bu dediyimizə uyğun olaraq baxsaq cavablara. Rasionallıq ədədlər çoxluğu xeyr. Natural ədədlər çoxluğu xeyr, çünki burada 0 da var. Mənfi olmayan ədədlər çoxluğu bəli, yəni 0-dan böyük, mənfi deyil bular. Yəni 0 da ola bilər, kəsrlik də ola bilər. Deməli, doğru cavabımız olur C variantı. 5-ci testdə verilmiş funksiyanın qrafiki deyir, hansıdır? Hansı? Burada verilmiş hansı funksiyanın qrafiki verilib. Deməli, məsələn, burada 1 0 alır. Belə deyək ki, burada nöqtələrin yazsam növbə 5-ci də. Deməli 1 də 0 alıb. 1 cütümüz belədir 1 də 0. Sonra 2-də alıb 2-yə baxın 1 nöqtəsini, yəni x 2 olanda y 1 nöqtəsini alır. Bu 2 dənə nöqtənin burada ödədiği qrafikləri tapmaq lazımdır. Bura x-ə 1 bir verəndə 1-lə 1-i biri toplayanda 2 eləyir. Burda bizə amma 0dır. Deməli birinci funksiyaya ödəmir. 2 i̇ki verəndə 2-dən 2 iki çıxanda 0 eləyis, 0-dan da kök 0 çıxır. Deməli 2 verəndə də 0 olmalıdır. Bu da ödəmir. 3-cü funksiyaya baxsam, x-in yerinə 1 qoysam, 1-dən 1 çıxanda 0, 0-dan da kök çıxır 0. Deməli 1 0 ödədi. İkincini də yoxlasam, 2-dən 1 çıxanda 1, bir, 1-dən də kök çıxır 1. Deməli C variantında olan funksiya verilmiş nöqtələrdən keçir. 6-cı testdə Y beraberdir. Çöç altında X funksiyası hansı rüb yerleşir? Bilirik ki sıfırdan başlayır. Bu tarafa gelir. Ona göre de burada hansı rüb olur? Birinci rüb. Birinci rüb ise uygun gelir. de variantına. Yedinci testte Böyük A nöqtəsi A 4. nöqtəsindən keçir. Deməli, burada y-nin yerinə mən 4, x-in yerinə də a yazmalıyam. 4 = kök altında a - 2dirsə, burada elə a tapmalıyam ki, bunu ödəsin. Məsələn, 18 yazıramsa, 18-dən 2 çıxanda 16, 16-nın da kök çıxır 4. Deməli, a = 18 qiymətində bu da olur E variantı. Burada 8-ci tapşırıqdır. Cədvələ əsasən a + b cəmini tapım deyir. Deməli x-in qiymətləri verilib bizə. Burdan da biz istifadə eləyərək y-in qiymətini tapmalıyıq. Deməli x bərabərdir -3 olarsa, y bərabərdir a, o da bərabərdir 2 vurulsun -3-ün kvadratı. Hesaplaya nda olur 9, 9 dəfədir 2, 18. Deməli a-nı 18 tapdım. İndi x bərabərdir 2 olanda da yenə eyni qaydı ilə nə saxlayıram, sadəcə olaraq bura b yazıram. b bərabərdir 2 vurulsun 2-nin kvadratı. 2-nin kvadratı 4, 2-yə də vuran da eləyir 8. Axırda da bizə deyir a + b-ni tapın. 18 + 8 = 26 cavabını taparıq. Deməli bu oldu 8-in cavabı. 26. 9-cu testdə yenə də nöqtə verir, funksiya verir. Həmin nöqtə deyir bu funksiyaya a aiddir. Deməli birinci burada biz y-nin yerinə 6 x-in yerinə 0 yazmalıyam. Deməli y bərabərdir, yəni 0. 6 bərabərdir kök altında 3 vur 0 üstəgəl b yazmalıyam. 3'ü sıfıra vuranda 0 sıfır oluyor. Demel 6 beraberdir çöç altında B'ye. Buradan da B'de beraber olur. 6'nın kvadratı beraberdir 36'ya. B'ni taptım. ikinci 3. Ten funksiyada yerine yazmalıyam Y beraberdir çöç altında. B'nin yerine 36 ya yazıram. Üste celseysen 1 beraberdir. Bunlar da toplayan delir. 110 36 Burda 36, bu 85, 85. 36 ilə də 85-i toplayanda eləyir 121. 121-dən də kök çıxır 11. Deməli y-nin qiymətini hesablayındı. Burda da cavab olur 11. 10-cu testimizdə deyir, hansı nöqtə hansına aiddir? Bunları deməli bir-bir yerinə qoyub yoxlamaq lazımdır. 3x kvadratı funksiyasında birinci x-in yerinə yazıram 2. 2-nin kvadratı 4 eləyir, 4, 2 eliyi 4 eliyi 4-ü 2-yə vuranda 12 eliyir, amma bura 2 yazılıb. Deməli 1-ə a ödəmir. İkincidə 2, 2 verəndə 2-nin kvadratı 4 üçə vuranda da 12 elədiyinə görə, deməli y = 3 * 2-nin kvadratı = 12 elədiyinə görə deməli b bəndi 1-ə uyğun gəlir. C bəndini yoxlasam, x-in yerinə 0 verəndə y də 0 olur. Amma burada 0 3 yazılıb. Deməli bu ödəmir. D-ni yoxlasam 1 olur. 1-in də kvadratı 3-ə vuranda eləyir 3, kök altındı 3 olur. Deməli 1 verəndə 3 olmalı idi, amma burada 1dir. Deməli bu da ödənmir. 13. 13 verəndə də 13-ün kvadratı bölüyə də eləyir, 4-ə -də, də vuranda 4-ə eləmir. Deməli birə yalnız B variantı uyğun gəldi. İkinci testin də nədənə yoxlayaq yenə. 2 də x-in yerinə 2 verəndə 2-nin üstünə 3 gələndə 2 kök altında 5, amma burada 2-dir. 2 verəndə 2 ilə 3-ü toplayanda 5 eləyir, 5-dən də kök 12 çıxmır. 0 verəndə 0, 0-dan burada qalır 3, kök altında 3 olmalı idi, amma burada 3-dür. Deməli bu da ödənmir. 1 verəndə 1-in üstünə 3 gələndə 4, 4-dən də kök çıxır 2. Deməli 1 verəndə də 2 olmalı idi. 13 verəndə 13-ün üstünə 3 gələndə 16, 16-dan kök 4 çıxdığına görə, deməli, axırıncı variant uyğun gəlir. Kök altında 13^3 = kökdə 16 eləyir, bu da eləyir 4. Deməli, E variantı da 2-yə uyğun gəlir. 3-ü də yoxlasaq burada. İşte x-in yerini 2 verirəm. 3 2-yə vuranda 6, 6-dan 2 çıxanda 4, dörd, 4-dən də kök çıxır 2. Deməli a ö deyir bunu. y = kök altında 3 * 2 - 2. 6-dən 2 çıxanda eləy kökdə 4, kökdə 4-ün də, kök də, də cavabı 2-yə bərabərdir a bəndi. B bəndi uyğun gəlmişdi. C-ni yoxlayaq burada. C-nin yerinə 0 yazanda mənfi çəliyir, mənası olmur heç. Bir dən qaldı d. D-də də, də. 3-dən 2 çıxanda eləyir, 1-dən də kök çıxır 1, deməli d=4 deyir burada. y = kök altında 3 * 1 - 2. 3ü 1ə vuran da 3, 1 də çıxanda eləyir kök altında 1, kökdə 1 də isə 1ə bərabərdir. Deməli 1-1 nöqtəsi isə d variantına uyğun gəldi. 1ə b, 2yə e, 3ə isə a, d variantları uyğun gəldi. Hələlik bu qədər. Dərsin davamında görüşər insallah.